İmam Əli əleyhissalam bir gün bir dəstə müsəlmana baxdı. Allah bizdən uzaq eləsin. O müsəlmanlar kimi olmayaq. Baxdı bir dəstə müsəlmana, bir qəribə söz dedi. Dedi ki, sizdə müsəlmanlıqdan əsər əlamət qalmayıb. Bunlar dəli oldular, narahat oldular ki, ağa, niyə? Niyə bizdə müsəlmançılıqdan əsər əlamət yoxdur? Görün nə dedi İmam Əleyhisselam? Buyurdu ki, çünki dostluq edirsiniz dünyaya görə, nifrət edirsiniz dünyaya görə. Allah yoxdur həyatınızda. Allah üçün heç nə eləyə bilmirsiniz. Dostluğunuz da dünya üçündür, düşmənçiliyiniz də dünya üçündür. Allah sevgisi sizi dostluğa vadar eləyə bilmir. Dostluq eləyirsiniz 5 manat qabağa düşəsiniz. Düşmənçilik eləyirsiniz nə var? Dünyaya görə. Meyyar, yəni Əleyhisselam başa salır ki, meyyarı özünüz təyin edirsiniz. Mən deyirəm ki, belədir qayda. Məni kimsə tənqid eləsə, mən ona düşmən olacam. Kimsə tərif eləsə, dost olacam. Yaxşı. Pis bir şey deyil, eybi yox. Yaxşı. Birdən biri səni yalandan tərif eləsə, yenə dost olacaqsan. Kişi adam o adamdır ki, kimsə onu yalandan tərif eləyəndə desin ki, yalan danışma, məndə o şey yoxdur. Və kişi adam o adamdır ki, kimsə onu düzgün tənqid eləyəndə qəbul eləyə bilsin. Bunu eləyə bilməyən insan haqqa qarşı tez çıxır.